Artıq demək olar ki, hər gün yardımlıdan şikayət videoları paylaşmaq ənənə halını alıb. Bugün də paylaşmasaydıq günah olardı sanki. Yenə Ayaz Əsgərov, Mahir Mirzəyev və Azər Xamiyev cütlüyü. Bu video digərlərindən biraz fərqli oldu. Yaşlı yardımlı sakini adı çəkilən məmurların şəxsi həyatlarına da nəzər salmağı sətir altı da olsa diqqətə çatdırdı. Dövlətin büdcəsinin talandığını deyən rayon sakini dövlət təhlükəsizliyi xidmətinə də çağırış etdi. Deputat Sabir Rüstəmxanlının Ayaz Əsgərov da həbs olunmalıdır fikrinə canla başla qoşulan şikayətçi Mahir Mirzəyevin qohumlarını başına toplamağından tutmuş, tikdiyi 70 ton sement qalmaqalı ilə gündəmə gələn villasına da toxundu. Çox danışmayım, video materialı baxılması üçün həm sizin, həm də dövlət qurumlarının ixtiyarına buraxırıq. Qarşı tərəfin də fikrini işıqlandırmaq çox maraqlı olardı. Məsələ diqqətimizdədir. Mənim, mənim 74 yaşım var, yardımlıda orta nəslin nümayəndəsiyəm. Cənab Prezident Ayaz Əsgərovu bizim rəhbər göndərib, bizim başçı. Amma mən bir şey bilmək istəyəm. Bu yardımlı rayonu cənub bölgəsində olmaqla mömin bir millətdir. Niyə Ayaz Əsgərov yardımlı xalqının torpağını uçay? Pulin mənimsi, suyun içi, çörəyin ye. Bugünə kimi 5 ildir bunun ailəsi rayona gəlməyir. Uşağı yoxdur, arvadı yoxdur, qızı yoxdur, oğlu yoxdur. Bunun səbəb nədir? Bax, bura yardımlıdır. Bura yardımlıdır. Xahiş edirəm bu barədə tədbir görsün cənab prezident. Olsun mavinləri. Sağ tərəfində Mahir Mirzəyev villası. Sol tərəfində Azər Xamiyev. Bir də var Əhsanı Məmmədova. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Bunlara tədbir görürsün bunlar haqqında. Ha, bunlar xalqı da minib sabır ev. Valla billah. DTK gəlsin. DTK gəlsin. O Sabir Rüstəm Hallı bizim yerimizdir. Xalq şairimizdir. Ona mən qurban olum onun dediyi sözə. O düzdür. Onun dediyi sözü mən də dəstəkləyəm. Yardımlı xalqı tapdalanıb. Xahiş edirəm, artıq dərəcədə bu barədə prezidentə çatdırasın, prezident tədbir görsün. Bunun ailəsi hardadır 5 ildir, başına dönüb. Bura yardımlıdır, burada başqa şey ola bilməz. Yardımlı xalqıdır. Belə şey olar, səhərdən axşam əsəli iç aralı yat evində. Bax, bu xalq nə eləməlidir? Kimə dərdini deməlidir? Başına dönüb. Dərdimizi biz kimə deyək? Bu deyək mənim yanıma gəlmə. O deyək ona, elə İsmailli'de olan Aksam yardımlıda da var da. Başına dönüm. Buranı da işıqlandırır. Buradakı da verək öz adamıyla, öz əmrisi yoluyla, xalası yoluyla. Da bizim rayon başçısının aksakalı olub, onun şoförü rahat rupurluyum. Hə ki, gör nə vəziyyət yararlı bir. Onun nə bilim, nə eləyənləri düzələr, hatırlamayan bunu bilirsiniz. Hayç edin, bunu qarşısını alın. Olsun bizim mayın. Bahsen məsələsi. İki nömrəli sual verəyəm sizə. Sual işlərində iki nömrəli bahsenin müdürü, tərbiyyəsi sizin nəvzidir. Sırf baldızı. Baldızı gözü. Bunlardan başqa devletin büdcəsi dağıdırır, qardaş. Başına dönür. Maliyyə şöbəsinin müdürüdür, Mahir Mirzəyevdir, Ayaz Əsgərov. Büdcə dağılıb gedir. Həmiş öz adamları, hamısı oturub evində, Bakıda əmək haqqı yedir. Və bu xalq kimə deməlidir, dərdi. Cənab prezident verən o 90 iş yerindən hələ bunu almaqdan ötürü gərək müəyyən qədər xərc çəkəsən gedib həm də vəzifələri yalasan. Belənçi adamlara bizdə vəzifə vermirlər. Planın. Pul istəyirlər, rüşvət istəyirlər. Bu deyək gedə oydarı. Məşğulluq mərkəzinin direktoru. Pul yoğandır. Başına dönür. Fikrət qəhrəman o. Bunlara bir son qoyun da. Belə də olmaz da biz də yığılmışıq da xırtləyə. Da kimə deyə dərdimiz? Bizim ümidimiz cənab prezidentə gəlir, vitsə prezidentə. Xahiş edirəm, dönə-dönə, yaşlı nəslin nümayəndəsi kimi biz üçün bir tədbir görsün, bizim bu bahçılar üçün, rəhbərlər üçün, məmurlar üçün. Əşi, onun da hazırda köməkçisi var, o da telefonunu açmıyor. İdarənin telefonunu açmıyorlar, cib telefonlarını açmıyorlar. Belə şey olmaz da kimə deyə biz dərdimizi, baş mövbəlim. Bakıya gələ prezidentin yanına. Xahiş edirəm sizdən dönə-dönə, mənim bu sözlərimi lazımı yerə çatdır. Atası Mirzə Mahir'in məllim işləyir. Xaniş. Xaniş məllim, məllim işləyir, mənim gözümün qabağım. Bunu nə deyindir bu qəhrəmandır, hər rayonda bir evi, bir villası, bir nə bilim nəyi. Və biz nə eləyək? Və bu qana hal eləsin. Kimə deyə dərdimizi? Bir yol göstərin, bir adam təyin edin ona deyək. Villasına 70 ton sement töküb, villa tikdirib, tək betonunu. Hı. Kimin puludur? Xalqın puludur. Xalqın puludur, zəbələ.
Hadi bizce belesi davraydı kardeş, bizce bele davraydı.